Nə pis bala. Hələ görmüsən qardaş, təmiz bezdirdin məni dadaş. Hələ ağzına gələn danışır bayaqdan o. Nə deyir ki, qardaş? Hələ nə bilim, hələ nə bilim tutsalar məni birdən 2-3 il iş versələr necə olacaq? Mənim göyərçinim falan oldu. Hələ mən elə sözlər deyir qardaş, bütün əsəblərimi korlayır, beynim partlayır bayaqdan qardaş. Sən öl, soxacam ona, srokumu da uzadacam. Ay, yaxşı, elə güldürmə la. Ona bax hələ sən. Ay, mən səni tanımıram qardaş. Ha? Nə deyir, ola kişi nə deyir? Deyir ki, qardaş, mən bivə qovuşmaq istəyirəm də qardaş. Ala sən özün mənə dediyin qədər elə sən bibin elə olub ki, qardaş. Sənə gül verib deyib apar verib bibin gilə. Apar verməmsən qardaş. Ala qardaş, onda gül dükkanında dastav işləyirdim də. Onda mənim işimin adı o idi. Çörəyə təpik atmamaq üçün eləyirdin də, ha? Ala elə sözümü ona gətirirəm ki, qardaş. Ata, tanıyırıq da, qardaş, rahat ol da la. Yox, adam öldürəcək bu. Birinci dəfə deyil ki, qardaş. Ala Asim qardaş, səninlə danışanda elə bir dənə təsəlli tapıram. Ala, inansan bax beynim o qədər qızmışdı. Sən dəmir dümür axtardın, gem soğum ona. Ala məni necə sakitləşdirdin nə qardaş? Rahatladım qardaş. Səninlə həmişə danışanda qardaş təsəlli. Bütün hirsim soyudu qardaş. Qardaş, Allah sən çox rahat adamsan qardaş. Bu səndə bir də artıq damar var qardaş. Arada o tutur. O damarı tapıb çartdıra bilsən qardaş, uçacaqsan qardaş.